vardı. Daxili Mərağiyə kimin, Dirilişi Təbrizi kimin, Qumri Dərbəndi kimin ki, bunlar neçə mücəllət və mükəmməl divanlar yazıblar Türkçe şiirində və Şii ədəbiyyatında. Bunlar Ramazanı vilayət və imamət nurunda görüblər. Onunla qoşa gediblər. Mən bir nümunə ondan, çünki vaxtımız azdır, bir qısa nümunə ərz edəyəm. Məsələn, Dirliş rəhmətliq, Daxili Mərağiyə rəhmətliq, cildə əvvəl divanında 87-ci səhifədə yazır ki, Cənab-ı Əli əleyhissalam Nəhrəvan davasından qeydəndə Ramazan ayındaydı. 40 min qoşunla Nəhrəvandan qeydirdi, qarşıladılar, Kufəlilər gəldilər, imamdan, imamın istəyənlər gəldilər. İmam müstəqimən Ramazan ayın meydanı cahatdan, cahad-ı əsqərdən getdi cahad-ı əkbər, getdi mehrab-ı məscidə. Çünki o məscidin adını mehrab qoyurlar, yəni orada yəni nəfsinə hərb edir adam. Allahın müamilə edir və nəfsinə hərb edir, orada mehrab adı olur. Ki Peyğəmbərin vəsiyyətidir. Orada çıxır mənbərə və Ramazanın gözəlliyindən, nəsihətlərindən, məvaizindən deyir və orada dönür, bəlkə mərdumun zehnin çəkə, diqqətə aid çəkə Ramazan mövzusuna deyir, oğlum Həsən, İmam Həsən sağ tərəfdə eləyir mənbərdə, ağa İmam Həsən sol tərəfdə. Deyir, oğlum Həsən, ya bu nəyə, kəm məzamin şəhər haza Ramazan? Onu şiirinlə məsələn rəhmətlik dəxil gətirir ki, ey vəli-i xuda, Şəhriyar ərş-i məqam, ki, ey vəli-i xuda, Şəhriyar ərş-i məqam, bu mahı ruzədən 17 gün keçibdir tamam. İmam Həsəndən soruşur, ya bu nəyə, kəm məzamin şəhri nahaza Ramazan, nə qədər keçib? İmama cavab verir ki, 17 gün keçibdir. Ondan sonra Həzrət İmam əleyhissalam dönür, ağa İmam Həsəndə deyir ki, ey əyalı qalan Kərbəlada təşnə Hüseyn, Dəyən o həlqi şərifinə tiğ-ı dəşnə Hüseyn ki, ey cəmalı olan şəm məhvili cahə, bəyanı qıl nesə gün qalmış axır maha. Deyə gördüm, Ramazanda nesə gün qalır, bala sən necədən? İmam da buyurur ki, 13 gün qalır Ramazandan qurtula və imam onda dönür, öz şəhadətini işarə edir ki, ey cəni şehrinin rəhmətliq dəxil gətib, olun bu qüssədən agah, əyyuhəl əhbab, Bu ayda saqqalımı qan ilə edəllə xəzal. Bu ən qəribdə dar-ı fənanı tərk edərəm. Huzur-ı Əhməd-i Muxtarə şov qiləng edərəm. Təşəkkür edirəm. Əliyələsə o şəhadət tələbliğin də burada işarə edir.